kanala abunə olmağı və bildirişləri açmağı unutma. Tak, başa düşmədim heç nə. Heç nə başa düşmədim. Heç nə başa düşmədim, inansız. Salam dostlar, Trig Interceptum kanalına xoş gəlmişsiniz. Mən Trig Interceptum və bu için meymunların oyunu davamlı edirik. Oyunu çəkirik, yəni. Və başa düşmədim. Keçən bölümdə. Meymunumu tutdu divarda pişik. Naynana eləmədi. Yedi, öldüm, bitdi. Sual. Bu meymun hardan təzdən yarandı, yəni? Mən oyunu düzdür, əsəbləşdim, keçdim, vəbşə getdi. Oyunu neçə gündür yadıma salmadım. İndi bu meymun hardan yarandı? Yəni nəticədə keçən bölümdə meymun ölmədi. Yəni oyunu yəqin ki save keçmədi. Və ona görə də fürsətdən istifadə eləyə. O krokodilin ağzına bax, krokodilin ağzına bax. Ağzına barmağım, ay krokodil. Yaxşı. Qırıl. Hala, görə başına kakos düşür. Sağ görüm onun başına kakos. Biri başından dəydi rovunu. Tak, indi krokodilin əlinə düşmədən. Krokodilin əlinə düşmədən, qaçmalıyıq burdan. Onu da belə eləyə bilərik. Çıx görüm, hə? Oh, çox ilə çıxdı, sən öl, çıxdı. Bülə. Sən çıxdı. Bülə, qorxdum hə bir anlıq. Dən biz nəyə gəlmişdik bu bölümdə? Bu nədir? Balıq tutmaq üçün yer. Bu nədir? Ağaclar. Ha, bizə ağaclar lazımdır. Lazımdır ağaclar. Prosta bilet orada kaban var. Orada kabanı. At əlindən hər şeyi bunlar. Bizə lazımdır bunlar. Tak, keçən bölümdə belə şey çox gördüm. Mən heç nə eləmirəm. Valla, heç bir düymə basmam. Özləri qırışırlar. Prosta adı odur ki, gör biz eləmişik onu da. Yəni, bizə görə qabanlar yaxın durdu bir-birinə və krokodil, daha doğrusu heyvanlar yaxın durdu bir-birinə və heç nə elə oldu. Siz nə eləmək lazımdır mənə? Daş var orada. Bu nədir? Hə, bu bizim şeydir. Meteorit keçən bölümdəki. Gəlmə. Get. Qırıl. Qırıl burdan. Qırıl burdan. Qırıl burdan deyirəm. Nəysə. Ha, vəsəl burada eləyərik bunu. Ay, sal, fəs salam. Of, bunun dopamini aşağıdır, bu ağlayır miyim? Ağlayır nə? Ağlayır nədir? Bu nədir? Bunu kəşf eləməmişik. Kəşf eləyək buranı. Buranın adını qoyuram krokodil məkanı. Oho! Təxmini yaxınlaşdım. Krokodil adası deyirlər bura. Aaa! Ay, biləcə iki nənədir. Bilsiz nə qaraq? Ala, di qırıl. Bizə bilsiz, çünki bu adadan qaçmaq lazımdır, özə təcili zamanda. Memum də loxluq eləməsə, sağ salamat gedib çıxacaq ora, oradan da qaçarıq. Krokodil adasından. Biz vəbşə bu adaya nə gəlmişik bu krokodil adasına ki.
Bey, yadıma düşdü. Qayıtmalıyıq. Meteorit daşını kəşf eləməyə gəlmiş. Lakin uşaqlar, bu oyunda deməli pişiklərdən və ilanlardan daha göt heyvan tapdıq, o da ki krokodil. Kəşf elə görüm, sən canı yeməli bir şey tapdı, nə orada əlini sox. Nə var orada? Nə var? Bilə, soyuq aldı. Dalbayob. İçin oyunun yaxşı. Bu oyunun için yaxşı. Özə mən vurduğum pişikdir. Ona baxın, böründə dəmir qalıb. Daşı qalıb da doğrusu. Gəl. Gəl, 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 gəl. Gəl. Gəl, gəl. Ala. Di get. Getmədi ki. Sən öl. Ay, getsənə mi? Və gələcək arxamızda. Ay. Öl da get, qırıl get, xahiş edirəm. Pabraski get. Hadi get da, qırıl da. Nə olar ki, qırıl? Bax, acımızdan ölürük. Soyuqdan ölürük. Bir də pişiyin dərdi var da hardansa. Bax, bir dənə pişik də çıxmalıdır, gəlməlidir, hardansa tapılmalıdır. Bu bir. Getdik. Tak, ondan əlavə, ondan əlavə. Bizim yatmaq məkanı hardadır? Bir dənə təkamül eləyək. Və ya türlər demiş, evrim eləyək. Türlər evrim deyir elə ona. Nə deyir? Hə, bu nəsə yaxşı bir şeydir. Heyvanlardan qaçmaq sürəti deyir. Nə deyir? Amma bizə heyvanlardan qaçmaq sürəti yox. Bizə heyvanları vurmaq lazımdır. Aha. Aha, nəsə. Hoppa, hoppa. Gözdə görüm, gözdə görüm. 2 dənə nöqtə açıldı qış şey. Gözdə yaxşı yerlərdə açıldı. Bu nədir? Bu nədir? Bilmirəm, nəsə hücumla əlaqəli bir şeydir. Bir cümlədə 2 dənə söz bilməyəndən sonra tərcümə eləməyəcəm də yəni onu. Nədir? Nəsə səhv falan nəsə deyir. Hoppa, əməlli başda açmışıq buralar. Bu nədir? Aha, bu deyir ki, bəs meymunlar özləri qaça bilsin. Aha, yaxşı, meymunlar özləri qaçsın. Bizə bu lazımlı bir şeydir. Klan lider dedi, nə dedi? Klan lideri özləri qaça bilir. Qoy qaçsınlar, lazımdır, faydalı bir şeydir. Bizə, görürsünüz bu dəqiqə sol tərəfə gedir bizim, yəni neyron enerjimiz, neyron xəttləri. Görürsünüz daha çox sola gedir bu tərəfə. Bilirsiniz niyə? Çünki bu tərəf hücuma bağlı bir şeydir. Bu tərəf aqressivliyə aiddir. Bu nədir? Aha, bu nəsə belə reaksiya zamanını zada artırır. Nəsə belə bir şeydir. Bu da yaxşı bir şeydir. Enerjimiz çatsa buna. Ki çatacaq əlbəttə ki. Aha, reaksiya vermə sürətini artırır. Nəsə onun kimi bir şey. Bu nədir? Bu nədir? Bu nədir? Bu nəsə, bu nədir? O zəhərlənməyə qarşıdır, bu göbələklərə qarşıdır. Göbələk onsa çox yemirik. Bunu artıraq görə enerjimiz çatır buna. Çatar sizdə? Məncə çatar. Bu şey, təhlükələri kəşf eləmək söhbətidir. Vacib bir şeydir. Gəl bura, gəl bura, gəl bura, gəl bura, gəl bura. Uzaqdan mən gördü, pays səni. Ala. Qırıl bulə. Gəl bura. Aha, getdi qabanı öldürdü. Yaxşı elə, gəl mən də səni öldürəcəm, gəl. Keçən bölümdə onsuz da bir dənəsində yemisən, yaxşı ki birini yemisən. Gəl bura. Zəvəri bilət mənə. Gəl. Gəl. Qoy bilə. De
Zəhləm gedir bax belə olanda. Ay, 2 dənə puç 10 dənə vəziyyətinə baxın. O pişiyin 1 dənə vəziyyətinə baxın. Hər tərəfinə 1 dənə dəmir soxmuşam, yenə bizim arxamızda qaçır. Bilət. Bilirsiniz hansı pişikdir o? Baxın tanıyasınız. Gördünüz hansı pişikdir? Dağın başından atamadığı onu çox pis. Daşımız da yox deyə içinə bəhməz. Ay sənin içinə barmağım ay pişik. Get də nə olar ki, get, paparatski get də. Bax mən sahi heç nə eləmədim. Bu pişik var, bu pişik hər yerdə məni axtarır, hər yerdə. Tapır ki, görüm septim hara gedir. Və orada məni yisin. Başqa bunun içi, işi, gücü heç nə yox. Burada meteorit daşı, meteorit daşı, sən öl. Sən öl, meteorit tapdıq bir dənə. Özə təsadüfən. Valla. Baxın, baxın, baxın. Götür görüm yaxşı. Qəşə daşdı. Nədir o? Daşa bax. İndi meteoritlə kimsə öldürə bilərəm, daha doğrusu nə isə. Daha doğrusu, yəni daha dəqiq bir şey. Sana. Ay, filflo. Gəl bura. Davay öldür. Ay maşa. Ay maladis. Ay sağ ol. Bax bu başqa məsələ. Bu başqa məsələ. İndi nə kimi yaşıl ilan öldürməmişik biz. Kəşf elə bunu. Kəşf elə. Oh, yenə hücumdan əlaqəli bir şey nəsə açdığırdı nöqtədən falan. Davay, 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 ət, mən yemək istəyirəm. 10 dərsini götürmək olar, özümüzə kaşloqza düzəldərik. Yeməli heç nə qalmadı. Ala, öl bilə, get bilə. Bezmədin sən mənə hücum eləməkdən. Bezmədin sən amıq. Aaa, çatdım da, çatdım məntəqəyə. Keçdim zəhərəmə, di şükür. Tak, başa düşmədim. Sən nəsən? Tak, bu nədir? Tak, buram dən kəşf eləyək, şükür. Nədir buram? Qolun altın tükləri yoxdur. Aha. Pardon. Deyəsən, təzə heyvan növü kəşf eləyirik. Bax, orada nəsə çox qəribi heyvanları var. Onlara yaxın durmağı əslində yumuşaq yerim çatmır. Amma məcbur da, yəni nəsə eləməliyəm. Əlimdə daş var, çıbıq var. Tak, bilirsiniz nə var? Oradakı heyvanlarla heç belə gözüm su içmir. Tak, granitdir. Granitdən heç nə olmur. Yo, granitdən məncə bu iti daşlardan düzəltmək olur. Elə? Bilmirəm. Nəysə, dayan. Su içmək lazımdır. At bunu bura. Bunu da at bura. Su içək biraz. Tak, o quşlardan xoşum gəldi. Başları görsünə yoxşayır. Süpürgə yoxşayır başları. Salam mələk. İndi deyin görüm, sizi mən məhv eləməliyəm ya. Sizə dəyməsəm də olar. Ay, nə pis səs çıxardılar ya onlar. Nə siz, əsiz?
Abi siz nədir? Bunun adı nədir? Azərbaycan ilə bunun adını bilmirəm. Dən siz yadına salın da. De ala. De ala. Ala. Başdan kimi koydum sənin. Ala. Ala bax. Ala. Öldür, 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 öldür. Ay sən öpürəm. Ay yaşa. Ay sağ ol. Ay ay sağ ol. De qırılın gedin hamınız. Gördünüz hamısı nə tərsdə qoydu? Davay, davay, davay. Bunun ətindən də qır. Ətindən də qır nə idi? Ətindən də doğra. Sümükdən falan çıxsa yaxşı olardı. Sümüklə döymək olur heyvanlar, başqa heyvanlar. Yaman əziyyət çəkdi. Əlbəttə, əlbəttə. Nə gözləyirdim mən bu oyundan? Mən bu oyundan nə gözləyirdim? Pişik harda olsa bizi tapacaq. Özə bilirsiniz hansı pişikdir? Həmin ayda iki böyrəyində taxta var. Pişik və hələ də bizi axtarır. Üçüncü taxta istəyirsən, başa düşmürəm. Yoxdur taxtam. Gəl belə eləyək. Mən sənə dəyməyim, sən də mənə dəymə. Yaxşı. Özün istədin, bax. Bax, özün istədin. Aha, ayağımı da qırdım. Çox sağ ol, öpürəm. Getdik, bəsdir. Tak. Pişik, begemot. Aha. Of, nə babat oldu. Sual, pişik hardadır, begemot hardan çıxdı. Bləh. Bilirsiniz nə eləmək lazımdır? Bu dəqiqə, bu dəqiqə. Buranı kəşf elədik, çox gözəl. İndi nə qayırırıq? İndi gedirik, qayıdırıq öz evimizə. Öz evimizdə bir dənə qəşəng nəsil dəyişirik. 4 dənə nöqtəni möhkəmləndiririk. Sonra da təkamül eləyirik. Amma ondan əlavə evimiz hardadır, eşiyimiz hardadır. Evimiz uzaqlardadır, harda. Va, iki dənə pişiyi bir-birinə qırdırdıq. Nə tər oldu bilmirəm. Amma bu sarı pişiyi var. Sarı pişiyin qarnına 3 dəfə çomaq soxmuşuq. Görürsüz? Hara getdi o? Gəldik. Gəldik. Evimizə çatdıq. Bir dənə uzanaq. Bir dənə təkamül eləməyə girişək. Nədir? Təzə nöqtələr açıldı oralarda, buralarda, oralarda. Vabşəm, hər yerdə təzə nöqtələr açıldı. Bu nədir? Bu nəsə yaxşı bir şeydir. Bu nədir? Bu da yaxşı bir şeydir. Bu nədir? Bu nədir? Bu nədir? Aha, demək bunlar açdıq, amma bağlanmadı. Vabşim, demək biz siz necə eləyirik? Babidən belə eləyirik. Təkamül eləyirik burada tez bazar. Daha doğrusu nəsil dəyişirik. Bir dənə qəşəcəniz nəsil dəyişək. Vabşim, təkamül eləyirik, təkamül. Təkamül eləyək biraz, çünki deməli, bizim neyron xəttimiz bu qədəmdir, belədir. Qonşu remont eləyir, bilə. Soxum sənin çəkicinə, nə isə. Deməli, neyron xəttimiz belədir, neyron sistemimiz. Neyron sistem bu tərəfə inkişaf eləyir, bu tərəfə inkişaf eləyir, nəsə bu tərəfindən bu tərəfə inkişaf eləmir. Qonşunun çəkicinə, nə isə. Təkamül eləyək. Niyə təkamül eləyirik? Yəqin ki, təkamül eləsək, yaşayış yerimizi dəyişəcəyik.
Bu obşem nədir bu? Obşem yenə keçən dəfə kimi bu belə artış olacaq, illərin artışı gələcək. Aha. Nədir indi bu? Obşem yaxşı şeylər elədim gördüyüm kimi. Dostlar, deməli bu belə elədikcə sizə kiçik bir ipucu verim. Pulsuz internet işlətmək istəyənlər üçün. Bilmirəm sizə vermişəm bu məsləhəti ya yox. Deməli qalırsınız əgər bina evində, zdaniyada, lordinə desək. İnternetiniz yoxdur, pul vermək istəmirsiniz internetə, nə qarışırsınız? Gedirsiniz hansısa birdən qonşu tapırsınız yuxarı mərtəbədən. Hansında ki internet yoxdur və hansı sizin kimi internet açdırmağa pulu yoxdur. Gəlsən deyirsən ki, bax, qonşu, qəşəng bir dənə internet açdırıram 30 manatlıq. 30 manat fiber optik internet babat olar məncə bizdə. Ha. Gəlsən desən qonşu 30 manatlıq babat internet açıram. Gəl ilin cüt ayları mən pulunu verim. Tək aylarında sən pulunu ver də. Razılaşır ki, yəni razı sağlısınız. Əla. Gəlirsiz aşağı mərtəbəyə düşürsünüz. Aşağı mərtəbədə də elə bir qonşu tapırsınız. Hansın ki internetə ödəməyə pul yoxdur. Gəlsən deyirsən babat güclü internetim var, gəl ikimiz işlədək. Bir qonşunun o birisi qonşuna xəbər olmamalıdır. Və ona nə deyirsiniz? Deyirsiniz tək gün, tək ayları mən ödəyirəm ilin. Cüt ayları sən ödəyirsən. Razı sağlırsan, fiço, vəssalam, profit. Pulsuz internet. Cüt günlərini aşağı qonşu ödəyir, tək günlərini yuxarı qonşu ödəyir. Ortada sən pulsuz internet işlətsən. Düzdür, mən elə eləməmişəm amma eləyən tanışları var. Və işləyir də yəni. Düzdür, orada yuxarı aşağı qonşu deyil, orada yan qonşulardır. Prosto yan qonşuların bir-birindən xəbəri yoxdur. Biz hələ gözləyirik, hələ gözləyirik. Babat təkamül eləyirik. Bir dənə mənə deyin görüm, biz indi təkamül nəzəriyyəsindən irəlidəyik, yoxsa geridə? Aha, nə oldu? Nə qədər təkamül elədi? Hiç saymadım. Millət, biz o qədər yerlər var kəşf ediləsi. Mən ümumiyyətlə çəkilişdən kənarda oynayıram. Və sırf gedib o nöqtələri kəşf eləmək üçün falan da. Ki düzdür, indi sizin nəyinizə lazımdır oturub ona saatlarla baxasınız, mən necə gedib nöqtələri kəşf eləyirəm falan. Maraqlı momentlər olanda da kəsib itişdirirəm, bir videoda vururam. Acıqla bilet, mən video çəkmək istədiyim günü remonta başladılar. Sən drelinə bilə. O drelinə deyəndə susdu. Nə əcəb? Ay bilə. Ümid edirəm ki, drelin səsi gəlib sizə çıxmır. Çıxsa dözün də bəylər, sorry. O! Elmdən daha tez inkişaf eləyirəm. Yəni təkamül nəzəriyyəsini 300 min il geridə qoymuşam. 1 milyon 300 il təkamül eləyirik irəli. Hələ gözlüyün doğuşlar var, ölülər var. 25 min çıxdı. Hər doğuşa da deyəsən 5 min verir. Ha, elədir. Və 1 milyon 450, nə bilim nə, 452 min il təkamül eləyirik irəli. Təkamül eləyir, ok vur. Ümid edirəm yerimizi dəyişdik. Demək ki, yaş ay yox, eyni yerdə. Yo, ay belə yaşayış yerimizi dəyişmişik. Ağıllandım belə. Sudan hiç ağılan. Su deyil savadlandıran. Oba qafiyə. Tak. Ölü meymunların sümükləri yaxınlarda yoxdur. Tak, meymun balaları yerində. O heç. Başqa nə var burada?
yaxında. Ay bilə, bir şey deyim, çox pis yerdə, çox əlverişsiz yerdə dayanmışıq bu dəqiqə. Səbəbini soruşsaz, çünki açıqlıqdır. Yəni pişiklərə yem olacaq da burada yəni. Millət, bu oyunu oynayanlar varsa bir də məsləhətlər verəm. Bu oyunda nələr eləyə bilərik? Oh, nəhayət meymun tapdıq. Valla. Meymun tapdıq. Sən öl. Aha. Sakin ol. Hisslərinə hakim ol. Sinirlərinə hakim ol. Şey, mahnı da demiş. Dişi meymun tapdıq. Valla. Gə başına sığalım. Gə, gə, gə. Qadan alım. Gə. Gə, gə. Yaxşıdır hər şey. Yaxşıdır. Pensiyalar qalxacaq. Yaxşıdır. Yaxşıdır hər şey. Yaxşıdır hər şey, narahat olma. Şortikdə gəzmək olacaq, narahat olma. Yaxşıdır hər şey, sakitləş. Sakitləş. Hə, gözə yumru almaq lazımdır. Yaxşı olacaq, narahat olma. Yaxşıdır hər şey. Gə getdik, davay. Gə də yaparaq səni bizim məkana. Gəlin, hə, gəlin, təzə adam gətmişəm, gəlin. Bu bizim klanın yeni sakini. Nə ad verim, hə, buna? Məsmər. Öpüşün, görüşün, Məsmərlə. Yo, Murat, Murat, mən qəhrəman, mən qəhrəmanam. Buradakı rolun yana bax, bu qəhrəman, bu qəhrəman. Şükür də, yəni, bir dənə meymun nəhayət tapa bildik. Düzdür, meymunun bizə faydası yoxdur. Bir dənə də meymun tapmaq lazımdır. Çəkilişdən kənar 2 dəfə nəsil dəyişdik ki, o nöqtələr hamısını tamamlayaq. Başqa nə ayırdıq? Heç bir şey, nöqtələr açdıq. Pişik var aşağıda. O, ilan var. Yanda da meymun var, sən öl. Sən öl, meymun var yanında. Qırıl bülə. Nə oldu, hə? Nə olub sənə? Bunun başı ağrıyır. Başı ağrıyırsa su lazımdır. Su lazımdırsa kakaos vermək lazımdır. Ta bizim bu gün bəxtimiz gətirdi. 2 dənə meymun tapdıq. Şimdi buradakı meymunu da xilas elədik. İndi biz sizin ayıraq. O meymunu da götürmüşük. Gedək evə o meymunu qoyaq sonra. Çünki bu cəngəllikdə hər şey baş verə bilər. Hər an bu meymunu 3 dəfə pişikdən xilas elədim. Çəkilişdən kənar. Və az qala bir dəfən öləm. Tak işte o memun bize baha başa geldi. Yəqin ki çıxa bilərsən da.